Bir də salam. Qorxmursunuz əməliyyatdan? Bugün əməliyyatı var xanımın. Xanım bizə 1 il bundan qabaq müraciət eləmişdir. Biz hər iki böyrəyində daş səbəbi ilə tamamilə böyrəyi daş yolunu bağlamışdır. O vaxtda xanım hamilə olduğuna görə biz iki tərəfli stent önərdik xanıma. Bizdə əməliyyat olmadı, başqa yerə müraciət elədi. Mərkəzin adı önəmli deyil. Əməliyyatınız oldu mu orada? Olmadı, yox. Olmadı. Niyə olmadı əməliyyat? Sadəcə dedilər stent qoyulacaq, o da sol yox, sağ böyrəyə qoyuldu stent. Sola qoyulmadı stent. Əsasən də biz sola qoymamız lazım idi. Bilirdiniz, siz böyrəyinizi sol tərəfdə itirirdiniz. Sola niyə qoymaq istəmədilər? Yoxsa qoya bilmədilər? Qoya bilmədilər sola. Sol tərəf çətin olduğuna görə stent qoyula bilməyib. 1 il keçib üzərindən artıq xanım bizə müraciət elədi ki, doktor mənim əməliyyatımı eləyin. Amma biz maalesef bu daşları təmizləyə bilmirik. Çünki böyrək tamamilə sıradan çıxıb, tamamilə parenkimasının işləmə qabiliyyətini itirib. Ona görə bugün xanıma böyrəyin çıxarılması əməliyyatını yerinə yetirəcəyik. Buna nefrektomiya əməliyyatıdır. Amma vaxtında müraciət eləmiş olsaydı, biz də o zaman stenti qoymuş olsaydıq, indi artıq sizin böyrəyiniz yerində dururdu. Sadəcə daşları təmizləmişdik, o böyrəyinizi itirməyəcəydiniz. Amma sağ tərəfli böyrəyimizi bundan sonra qoruyaq. İnşallah. Keçmiş olsun, biraz sonra əməliyyata alırıq. Sizə əməliyyatımız başlayır.